Böyük Britaniyadan olan 10 aylıq körpə gür saçları ilə məşhurlaşıb. Bu barədə The Mirror xəbər yayıb. Körpənin anası Alessandra Maccarinin sözlərinə görə, qızı Marisa dünyaya gələndə gür saçları ilə həkimləri də təəccübləndirib. Qadın daha çox qızının gözlərinə heyran olduğunu bildirib. Mən onun gözlərinə vurulmuşdum, başqaları isə mənə deyirdi, saçlarına bax, necə də gözəldir. 32 yaşlı Maccari qızının saçlarının gec uzanacağını düşünüb, ancaq yanılıb. 10 aylıq olanda uşağın saçları artıq çiynindən olub. Ana yaxın gələcəkdə qızının saçlarını kəsməyi düşünmədiyini vurğulayıb. Qadının sözlərinə görə küçədə gedərkən insanlar uşağın saçına heyranlıqla baxır. Bəziləri isə hətta saçların əsl olduğuna şübhə ilə yanaşırlar. Tanımadığım şəxslər mənə deyirlər ki, gözəlliyinə görə Marisanı modellik biznesinə göndərməliyəm deyə Maccari bildirib.